et kokulu o yollar. Herkesin öz leytinantı var. Seni besne vaxt qaytarar, qaytarar. Bu mahalların altında şehit ruhlar var. Əsgər vətən əmanəti, yurd əmanəti. Ölümlə üz-üzə qalma təhlükəsini bilib də yenə getdi. Şuşanın alınması ümumiyyətlə dünyaya bir səs saldı, bir rezonans yaradı. Ya azad ol, ya canlan keç, ya canlan keç. Şəmsə müəllim, qələbə xəbərini eşidəndə kimi təbrik etdiniz birinci? Ölümə meydan oxudular, getdilər. Əlbəyaxa dönüşə getdilər. Qarabağlıyıq. Mübariz ol sona qədər, mübariz ol sona qədər. Söhbət musiqidən gedir. Bazar günü 17:30-da Xəzərdə.